Dünenden beri sosyal şebekelerin salgalandığı fotoya açıklama geldi. Bəli, söhbət Bakının mərkəzindəki yeraltı keçidin çıxışında öpüşən gənclərdən gedir. Son xəbər az fotonun müəllifini axtarıb tapıb. Həm söhbət oldu. Eyüp Omar adlı fotoğraf sözü gedən fotonun insanların reaksiyasına görə daha çox maraq cəlb etdiyini bildirib. Sözü gedən foto çoxdan lentə alınıb. Bir iki tanışım bəyəndikləri üçün həmin fotonu Instagramın hekayə bölməsində paylaşdılar. Sosial şəbəkələrdə bundan sonra fotonu götürüb paylaşmağa başladılar. Belə fotosessiya bildirim ki, həmin gəncləri narahat etmir. Onlar fotolarının mənim səhifəmdə paylaşmağıma icazə vermişdilər. Amma gözləmirdilər ki, xəbər saytları icazəsiz istinad olmadan götürüb paylaşalar. Fotoqraf bildirib ki, həmin gənclər nişanlı cütlüklərdir. Sözü gedən fotolarda toydan əvvəl nəzərdə tutulan fotosessiya idi. Fotoda yer alan gənc oğlan Azərbaycanlıdır və Azərbaycanda yaşayır. Qız isə Ukraynalıdır. Fotoqraf qeyd edib ki, o fotosessiya üçün belə tərzi özü seçib. Ona müraciət edən gənclər isə daha müasir və kompleksiz gənclərdir.